Sumqayıtın Heydər Əliyev və Azərbaycan prospektlərinə, o cümlədən Səməd Vurğun küçəsinə tamet döşəmə piltələri vurulur. Ərazidə xeyli sayda canlı qüvvə çalışır. İşlər yüksək sürət və keyfiyyətlə aparılır. İşlərin aparılmasının əsas məqsədi sakinlərin rahat şəkillərdə hərəkət etmələri üçündür. Bildirək ki, tamet döşəmə piltələrinin vurulması mərhələli şəkildə aparılır. Digər prospekt və küçələrdə də bu cür işlərin aparılması nəzərdə tutulur. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.